kompüter istifadəçilərin nəzərinə. Əgər siz də kompüterdən çox istifadə edirsinizsə, o zaman vazgeçəməyəcəyiniz bu dadlı məsləhətlərə əməl edin. Belə ki, alimlər günün çox hissəsini kompüter qarşısında keçirən insanlara şokolad yeməyi məsləhət görür. Şokolad qanın beyninin axınını artırır, bu isə hüceyrələrin daha yaxşı qidalanmasına səbəb olur. Şokolad yedikdən sonra təxminən 2,5 saat ərzində beyin fəallığı artır, görmə qabiliyyəti yaxşılaşır.